Demək yazıblar ki, salam, sizin fitoklub hansı ünvanda yerləşir? Bizim fitoklublar inşallah demək yerləşir Həzəslanovda. Yerləşir sonra gəldi Yasamalda. Yerləşir Nərman Nərmanovda. Sonra yerləşir Azadlıq metrosu yaxınlığında. Koroğlu metrosunda, Hebo Medikal Tibb Mərkəzinin həyətində. Sonra Sumqayıtda yerləşir. Sonra gedək rayonlara. Demək, Gəncə, Bərdə, Ağdaş, Kürdəmir, Balakənd, Zaqatala, Şəki, Quba. Sonra inşallah açılacaq Mingəçevirdə, sonra da açılmalıdır Allahın izni ilə Lənkəran tərəfdə. Belə inşallah. Ola bilər indi yadımdan. Yeslamın fitoklubda yerləşir, demək. Nəsim metrosunun 4-cü çıxışından çıxırsınız orada. Bir də Xırdalanda Mədəniyyət Evindən üzbəüz. Allah can sağlıq versin. Füzuli Hüseynova aid olan yerlərdir bunlar. Bax belə bütün məhsullar alın oradan, narahat olmayın, problem yoxdur.